Azər Əliyevlə münasibətindən danışdın sən videoda və bəzi görüntülər də göstərdin. Bu haqda nətər ola bilər? Mən həqiqətən şokdayım. Belə bir şey olur. Yəni Azər Əliyev olur. demişəm. Bunlarda hər şey olur. Bu qumarbaz ümumiyyətlə Əliyevin nasilində belə kayfa meyillidirlər, qumara meyillidirlər. Azər Əliyev xüsusi imtiyazlara əli çatır. Misal üçün bu Odessada onun adına klublar var, onun orada qumarxanaları, barları var. Biz gördük də, misal üçün Ukraynada ən çox nə var? Sokar zapravkaları var, otellər var, hansı ki baş nazirin müavini Yaqub Eyübov məxsusdur. Elman Bayramovun oğlu yaramaz. Bu adamların orada Ukraynada otelləri var, barları var, klubları var, restoranları var. Bu açıq mənbələrdə var. Deməli, Azərin də ən çox getdiyi ölkə məhz Ukraynadır. Azər həm də Olimpiya Komitəsində bir məxsul şəxsdir. Yəni, qız gimnastikası ilə məşğul olan, qız sportu ilə məşğul olanı ona nəzarət edən şəxsdir. Bu gedir, Ukraynaya çox gedir, Odessaya. Odessada deməli bu klubların birinə gedir və klubların birində bu bir qız görür. Qız da həmin o klubda striptizlə məşğul olur, eskortluqla məşğul olur. Hansı və qız? Bu qızın adı Alona olur. Alona Odessada striptiz göstərən bir xanım olur. Bu ondan orada tanış olur. 2014, 15, 16, 17 bu ərəfələrdə görüşülür. Biz onu izləyə bilirik ki, Alona öz sosial şəbəkələr vasitəsində biletləri, pasportunu paylaşır və gördük ki, bu son 3-4 il ərzində ən çox getdiyi ölkə məhz Fransa olur. Paris, Monaco, Nitsa şəhəri və digərləri. Deməli, Azər bunu sadəcə pulla aparıb gətirən adam olur. 2018-ci ildə Bala Heydər haçan ki, bütün ASTV-də, Real TV-də bu reklam olunurdu ki, güya bu DTX-nın hərbi hissəsindədir. Lakin bu Fransadaydı. Heydər Əliyev Fransadaydı. Məsələ də budur. Fransada həm Heydər Əliyevin, həm də Azər Əliyevin villaları var və bir villa necəsə olub ki, Azər Əliyevin adınadır. Yəni, Fransanın reyestr xidmətindən çıxarış var əlimizdə ki, bu Azər Əliyevindir. Yəni, bunu dana bilməz ki, bu villa bunun deyil. Və o ora gedir. Çox böyük ehtimal İlham Əliyev Azərə deyir ki, oğlumu göndərirəm, gözün üstündə olsun. Dincəlin, yaxdan da göndərirəm. Bu orada gedir, Azərin yanına göndərir. Azər orada keyf eləyir, ay nə bilim, nə eləyir. Bu zəng eləyir Alyonaya. Alyona xanım, padruqanı da götür, gəl Fransaya. Bu 2018-ə qədər Alyona öz sosial şəbəkələrdə postlar, şəkillər paylaşır və 2018-ci ildə ən sonuncu postdur. Ondan sonra postlar yoxdur. Bu gedir ora və orada artıq nə baş verirsə bunu bilmirəm. Çoxlarını maraqlandıran bir sual var, onu istəyirəm açaq və məntiqini deyək. Niyə əgər Alyonanın əlində bu ailənin kaset şəkilləri, foto, videoları var idisə, necə oldu ki, İlham Əliyev bu qızla bacarmadı? Niyə bunu aradan götürmədi? Məntiqli cavabım o idi ki, yenə deyirəm ki, o Azərlə yataqda nə edirdi, onu biz bilmirik. Heydərlə necə calaşdırıb, onu da bilmirik. Bu Bala Heydəri İlham Əliyev ölkədən çıxardanda ya Rus kəşfiyyatı, ya Türk kəşfiyyatı, ya Ukrayna kəşfiyyatı, biz bilmirik hansı kəşfiyyat. Əgər bu nə? Danış bir sənət göstərəcəm mən. Azər Əliyevin vəsiqəsini, Rusiyadan vəsiqəsini. Möhtəşəm, möhtəşəm. Deməli, biz bilmirik hansı kəşfiyyat. Əgər Hüseynovlar qardaşları bilirdisə ki, Bala Heydər Fransada dincəlir. Bunun Rus kəşfiyyatı da bilirdi ki, oradadır. Türk kəşfiyyatı, İran kəşfiyyatı, biz bilmirik. Deməli, bu kəşfiyyat, Rus kəşfiyyatı olsun, tutalım ki, bu Bala Heydəri otarır. Fransada çəkir, otarır ki, arxivi yığır da ki, bilsin ki, İlham Əliyevin
oğlu neynir orada? Bunlar bunu Azər Əliyevlə Heydəri otarırlar, çəkirlər və görürlər ki, bunların yanına bir qız gəlib gedir. Alona adlı adam. Mənim məntiqim o göstərir ki, hansısa kəşfiyyat bunu başa düşür ki, o qızı araşdırmaq lazımdır. O qızı araşdırırlar. Və Azər Əliyev bəlkə də kəşfiyyatla əlaqəlidir. Ola bilər. Araşdırırlar qızı. Qız çıxır eskortçu, yəni striptizyorşa. Qızı tez bazar əməkdaşlığa cəlb edirlər. Onun telefonunda olan fotoları, videoları götürürlər. Və artıq ondan sonra proses başlayır ki, İlham Əliyevə kimsə zəng eləyir və deyir ki, İlham Əliyev, sənin gəlinin məhz Alona Qonçar olacaq. Və bu məsələ o olur ki, mən bildirmişdim ki, Mehriban Əliyeva bu cütlüyün qarşısına, bu cütlüyün toyuna qarşı olub. Amma İlham Əliyev nə oldu, necə oldu, məcbur oldu ki, bu olsun. Biz bilmirik bunun arxasında Türk kəşfiyyat dayanır, İran, Rus və ya başqası. Amma ona görə də Alonanı ortadan yox eləyə bilmədilər. Yəni, hekayə budur. Amma Azərin, Bala Heydərin, onların yaxtaların, hər şeyi, bu nədir? Bu, deməli, şəkildən mən belə anlayıram ki, Rusiya ağır atletika hansısa bir federasiyasındadır ya təşkilatında Azər Əliyevə verilmiş vəsiqədir. Yəni, o, həmən Rusiya federasiyasının vəzifə və özü də bunu, baxın, yenə də şəkildə çəkilərkən, neçənci il? Bu 2012 səhv etmirəmsə görsədim. 4 aprel tarixi. Azər Əliyev Azər Mahmudoviç. Odur, özüdür ki var. Oyda. Mən nə deyim? Mən nə deyim? Orada deyirlər ki, Rusiya ilə bizim əlaqəmiz yoxdur. Mən bir şey deyim, mən o vaxtı bunu anlamamışdım da, Azər Əliyev mənim Instagram profilimi niyə izləyir? Bu Azər Əliyev 2022 il əvvəl təxminən mən Alona Əliyevanın kimliyini axtarırdım, sözün açığı tapa bilmədim, kimsə də məlumat da vermirdi, amma bunu gündəm eləmişdim ki, niyə gizlədirsiniz siz bunu xalqdan? Və bir neçə video arda-arda həm Instagramda, həm YouTube'da paylaşırdım. Azər Əliyev gördüm ki, həmən ərəfələrdə mənim Instagram profilimi izləməyə başladı. Və mən indi onu screen eləmişdim, bu günlər axtardım, tapa bilmədim mən onu. Sonra çıxartdı məni Instagramı izləmədən. Mən bilmədim nəyə görədir, dedi. Yəni, ola bilər əli dəyibdir, baxırmış sadəcə, əli dəyib, izləyibdir, sonra geri çəkibdir. Amma indi anlayıram ki, Azər Əliyev bəlkə də o vaxtı mən maraqlandığım üçün bu da məndən maraqlanırdı. Çünki bütün zibilləri aşılacaqdı axı. Çünki bütün xalq biləcəkdi ki, bu hardan gəlib, Heydərin əlinə hardan gəlib, necə gəlib. Doğru. Heydər özü tək həkimsiz bir yerə çölə çıxa bilmir. Heydər necə getdi, hardan tanış oldu bundan? Doğru. Və biz nə nəticə gəlirik? Baxın, misal üçün, Tural son vaxtlar Bəylər Eyi bu haqda ortaya ciddi faktlar qoyurdu və sübut edir ki, bu adam nə ilə məşğuldur. İlham Əliyev son vaxtlar ona görə ən xoşbəxt adam idi ki, bunun qarşısına 30 ildə biz deyirik, Leyla Əliyeva kayfarikdir, Leyla, amma fakt yox idi. Biz deyirdik ki, Arzu Əliyeva öz ərinin üstünə hücum eləyib, amma bu ola bilər, amma fakt yox idi. İlham Əliyev həmişə xoşlayırdı ki, bunun ailə özləri haqda ancaq dedikodular olsun. Misal üçün, fakt olmasın. Bu hadisədə İlham Əliyev ona görə çox sarsılıb, çıxılmaz vəziyyətdə qalıb. Çünki ilk dəfə idi ki, Əliyevlər tarixində ortaya bir fakt qoyuldu ki, bizə namusdan, qeyrətdən, milli mentalitetdən, milli dəyərlərdən dərs keçən adam bu dəfə fakt qarşısında qalıb və bunun cavabı yoxdur.